Yaxın günlərdə sərt karantin rejiminin tətbiq edildiyi ərazilərdə işini itirən 600 min insana 190 manat məbləğində ödəniş olunacaq. Bunu Milli Məclisin İqtisadi Siyasət, Sənaye və Sahibçarlığı Komitəsinin bu gün keçirilən iclasında gələnli dövlət və icmal büdcələrinin müzakirəsi zamanı Əmək və Əhalinin Sosial Müdafiəsi Naziri Sahil Babayev dedi. Cari ildə işsiz, hətta belə xüsusi karantin rejiminin tətbiqi nəticəsində gəlirini itirmiş keçir formal fəaliyyət göstərən az təminatlı şəxslərə yaşayış minimumu məbləğində bir dəfəlik ödəniş proqramı icra olunmuş. Bu günədək deməli bu istiqamət üzrə 352 milyon manat vəsait ödənilmişdir 600 min şəxsə və bildiyiniz kimi sərtləşdirilmiş karantinan rejimi təkrar qüvvəyə mindiyi üçün nöxün günlərdə nazirlər kabinetinin müvafiq qərarı ilə təkrar 600 min insana bu vəsaitin ödənişi planlaşdırılır. Ümumilikdə bu il ərzində bu istiqamətə xərclənən vəsait 4 60 milyon manat e, manatdan artıq olacaqdır. Eyni zamanda e, əmək bazarının inkişafı, işsiz və iş axtaran şəxslərin məşğulluğun təmin edilməsi üçün cari ilin 11 ayında məşğulluq mərkəzləri tərəfindən 83 min işsiz şəxs işə düzəldilmiş, 37 min şəxs e, daimi işlə təmin olunmuş, 33 min şəxs isə müvəqqəti ictimai işlərə təmin edilmişdir. Məşğulluq xidmətlərinin elektronlaşdırılması məqsədi ilə yaradılan məşğulluq al sistemində İl ərzində 193 min vakansiya formalaşdırılmışdır. Hazırda bunlardan 30 mini e, mövcuddur. Yəni digərləri artıq il ərzində bu davamlı bir prosesdir. Vakansiyalar daxil edilir və müxtəlif işsiz və işaxtaran şəxslər bunun bəhrələndirə görə müraciət edərək işə düzülə bilərlər. Bu günə hazırda 30 min vakansiyamız da mövcuddur.